Bax, bu istinad divarıdır, istinad divarı. O da o maşın gedir ha. Bax, o erməni, bax, o tərəf onunkudur. Maşın düz sərhəddədir. Görürsünüz, qaldırıblar. Ora erməni ilə bizim aramızda olan bariyerdir. Bir də pəncərəni, o vaxtı biz burada dərs keçirdik də, pəncərənin şüşəsini qırıb girmişdi pola da, döşəməyə. Budur, bax, o deyil, o hissələrdir. Eyni zamanda pəncərələr qırıb-qırıb olmuşdu, onu səsdik. Və sonradan, amma bura girən, teşəka gülləsi. Bir də o tərəfə girən, onlar açılmamış qalmışdı. Sonradan biz rayondan çağırdıq, adamlar onu zərərsizləşdirdilər də. Yenə axsalarda nəsə görsək də, yenə də biz buradayıq. Məktəbə qədərə gəlir. Xoşbəxtlikdən evdə olmadıq, uşaqlar olmadı, amma yenə də dağıntı olub. Demək olar ki, evdə heç bir əşyə qalmadı. Nə varsa, hamısı dağıldı. Yenə də əşyalar ilə ki, dağıldı, bütün evin əşyası dağıldı. Onunla belə də yenə uşaqlar məktəbə gedir hal-hazırda. Yenə də biz, Azərbaycan heç vaxt batılmaz, heç vaxt. Vağ tərəfində bizim Azərbaycan əsgərləri durur. Ondan əlavə də ona baxmayaraq, görürsünüz, bizim əgər deyib, burada sahədə qoyun otaranımızdır,
suvaranlardır, sahələri suvaranlardır. Yəni biz onlardan qorxmuruq, çünki bunlar bizim özümüzün ata-baba, dədə-baba torpaqlarımızdır. Ona görə də biz həmişə öz camaat öz işinə məşğul oluruq. Hər zaman sərhəd bölgəsi, amma yenə buralardayıq. Yenə öz yerimizdə, yenə bayramımız keçir, Novruz bayramlarımızı yenə keçir. Yenə atsalarda, nəsə görsək də, yenə də biz buradayıq. Qəhrəman qapanlı deyirlər bizə. Burada şagirdim görər ki, mən lap ayrı bir yerə getmirəm işlə bağlı. Gecə səhərə yaxın olsa bura gəlirəm. Deyirəm ki, şagirdim səhər görər ki, mən kənddən getmirəm iş yerinə. Elə bilər ki, erməni atdığına görə mən harasa getmişəm. Bu şagirdim görsün ki, mən onlardan qabaq kənddən çıxıb gedirəm məktəbə. Gecə qalq yuxudan dik atılır, deyisinir ki, anatırlar, anatırlar. Deyirəm, heç olmaz, yatmaq lazımdır. Erməni gülləsinin, bax Allah demək olar ki, hə, onlar onaylanı işləyirlər. Tərtərdən gözəl yer yox. Dünyanın ən gözəl yeri Sənsiz necə yaşayaram? Səhərlərdə günəş doğmaz. Sənsiz necə yaşayaram? Səhərlərdə günəş doğmaz. Qucaq açma, qaranlıqlar məni boğmaz. Qaranlıqlar qucaq açma, qaranlıqlar məni boğmaz. Allahıma hər gün dua eləmişəm, səni ondan mən bir daha istəmişəm. İstəyirəm yenə körpə olasam, qucağından bircə anda ayırmaram, ayırmaram, ayırmaram. Qulağına yavaş, yavaş deyim lay lay.